Yeni il ərəfəsində Şuşaya giriş məhdudlaşdırılacaq. Müsavat Komun Axar Aza istinadla xəbərinə görə bayram günlərində 31 dekabr, 2 yanvar fərdi şəkildə şəxsin adı portalda olsa da Şuşaya girişə icazə verilməyəcək. Qeyd edilib ki, bu məhdudiyyətlər Şuşada yeni il proqramı çərçivəsində keçirilən tədbirlərlə bağlıdır. Şuşa şəhərindəki hotellərdə bu il ilk dəfə olaraq yeni il şənlikləri keçiriləcək. Buna görə də Şuşada fəaliyyət göstərən hotellər bayram paketlərini bəyan ediblər. Yeni ili Şuşada qarşılamaq istəyənlər yalnız tur paketlər almalıdırlar, məlumatda qeyd olunub. Qeyd edək ki, bayram günlərində Şuşada yeni il şənliyi, atəşfəşanlıq, müxtəlif musiqi və şov proqramlar təşkil ediləcək. Ağ Partiyanın sədri Tural Abbaslı qarşıdan gələn növbədən kənar prezident seçkiləri ilə bağlı proqnozunu açıqlayıb. Bu haqda Pravda Azza açıqlayan Tural Abbaslı düşünür ki, növbədən kənar prezident seçkilərinə irəli sürülən namizədlər arasında ən şanslısı prezident İlham Əliyevdir. Hələlik 7 namizəd var, doğrudur. Hələ namizədliyin irəli sürülməsi prosesi davam edir. Ağ Partiyada daxil olmaqla bəzi partiyaların hələlik qərarları yoxdur. Hazırda ən favorit prezident İlham Əliyevdir. Alternativlər tam namizədliklərini versinlər, proses bitsin, bundan sonra dəyərləndirmək daha obyektiv olar.